Əlbəttə ki, Ermənistan da maraqlıdır ki, Zəngəzur dəhlizi açılsın, çünki Ermənistanın gələcək inkişafı Azərbaycan və Türkiyə ilə münasibətlər sistemindən keçir. Zəngəzur dəhlizinin açılması təkcə Türk dünyasının geosiyasi və iqtisadi maraqları çərçivəsində deyil. Ofitserlər Kanal 13-ə müsahibəsi zaman strateji tədqiqatlar mərkəzinin sədri politoloq Natik Miri söylüyüb. Bu məsələdə regional və qlobal güclərin də maraqları var. Bu gün Rusiya çox istəyir ki, bu kommunikasiya açılsın. Orta Asiya vətəsinin də bu məsələdə iqtisadi və siyasi maraqları var deyə o əlavə edib. İlk növbədə Zəngəzur dəhlizinin, yəni bu kommunikasiyanın açılması təkçə Türkiyənin, Azərbaycanın bütövlükdə Türk dünyasının geosiyasi maraqları çərçivəsində deyil. Bu məsələdə regional və qlobal güclərin də maraqları var. Bu gün Rusiya çox istəklidir ki, bu kommunikasiya açılsın. Çünki bu günləri Rusiyanın özündən ə, keçən bütün kommunikasiya sistemləri bilirsiniz ki, işləmir. Çünki Rusiya tətbiq olunan konkret Sanksiyalar mövcuddur və bu xüsusda Rusiyanın yeni kommunikasiya sistemlərinə ehtiyacı var ki, bu yeni kommunikasiya sistemlərindən ikisi Şimal-Cənub dəhlizi və Zəngəzur dəhlizi ola bilər ki, Rusiyada bu dəhlizlər təxminən bu statusda görür. Hərincə bir də Orta Asiya, bir də qlobal güc olan Çinin də bu məsələdə geosiyasi, geosiyasi maraqları var. Eyni zamanda Avropa Birliyi də bu gün Çin ve Avrupa Birliği ticareti ve iktisadi əlaqeleri kontekstinde bu kommunikasiya sisteminin işlet olmasını istiyor. Ve en nihayet bir de Ermenistan'ı düşünün. Eğer 30 yılda Ermenistan blokada çerçevesinde İranla Rusya ile iktisadi əlaqeler hayata geçirmekle inkişaf edebilmeyipse demek ki Ermenistan gelecek hedefini Məs bu istiqamətdə qurmur və bəllidir ki, gələcək perspektiv Qərbə inteqrasiya kontekstində olacaq. Və belə olduğu təqdirdə, əlbəttə ki, Ermənistan da maraqlıdır ki, Zəngəzur dəhlizi açılsın. Çünki Ermənistanın gələcək inkişafı Azərbaycan və Türkiyə ilə münasibətlər sistemindən keçir. Belə olduğu təqdirdə Ermənistanın dənizlərə çıxışı Türkiyə vasitəsilə Avropiya qərb dünyasına çıxışı təmin olunacaq.